Salam, hörmətli və dəyərli tamaşaçılar. Bugündən etibarən ayda birinci dəfə olmaqla bu verilişlə sizin görüşünüzə gələcəyik. James Havel yazırdı ki, dünyanı qələm, mürəkkəb və kağız idarə edir. Bu söz bəzilərinə təcrübəli və inandırıcı görünməyə bilər. Bəşər tarixinin ən qüdrətli və maraqlı abidələri hansısa tikillər deyil. İnsanların əldə etdikləri bilikləri qeyd etdikləri yazılı mətnlər, yaratdığı yazılı abidələrdir. Bu, hər dövr üçün belə olub. İndi də belədir. Yazı və bilik zənginlik demək, güc və qüdrət deməkdir. Müqəddəs kitablardan birində Allah özü dan deyir. And olsun qələmə və onun yazdıqlarına. Bəli, əslində bu söz qədər biliyin, yazının, öyrənməyin əhəmiyyətini göstərən, izah edən bir söz tapmaq mümkün deyil. Öyrənmək, oxumaq, marifələnmək lazımdır və əhəmiyyətinə görə birinci sıradadır. Bugün cəmiyyətimizdə bu sahədə olan durğunluğu, ölgünlüyü görərək, bu verilişi hazırlamaq qərarına gəldik. Məqsədimiz bu veriliş vasitəsilə ötən illərdə və günümüzdə yazılan maraqlı və əhəmiyyətli, bu günümüzlə səsləşən, aktuallığını saxlayan yazıları, blogları, məqalələri, hekayələri, esse və kitablardan hissələri sizlərə oxumaq, onları daha da təbliğ etmək və tanıtdırmaqdır. Göründüyü kimi səsləndirəcəyimiz yazıların mövzusu istənilən sahəyə aid olacaq. Həmçinin gənc müəlliflərin, blogerlərin yazılarına da yer ayıracaq. Bundan əlavə verilişimizdə kitablar və filmlər barədə təəssüratlar və tövsiyələr də eşidə biləcəksiniz. İlk verilişimizdə oxuyacağımız yazı, dəyərli ziyalımız Coşqun bəy Eldaroğlu'ya aid olduqca maraqlı və düşündürücü yazıdır. Bu gözəl yazı üçün şəxsən müəllifə təşəkkür edirəm. Coşqun bəyin bir neçə il bundan əvvəl qələmə aldığı bu yazı belə adlanır. Kostarikada oyanmaq. Və günlərin bir günü gözünüzü açıb görəcəksiniz ki, yaş daha həmən yaş deyil. Ömrün böyük hissəsi geridə qalıb, gənclik uzaqdadır. Təəccüblənəcəksiniz. Necə olub ki, indiyə qədər bu haqda düşünməmişsiniz? Niyə elə bugün yadınıza düşdü ki, hey boylansanız da gənclik gözə dəymir? Niyə elə bugün hiss elədiniz ki, qocalıq zəhimli baxışlarını üzərinizə dikib? Bugünün axı heç obri günlərdən fərqi də yoxdur. Gün ışığı pəncərədən içəri eləmişə kimi düşür. Yenə üst mərtəbəki qonşunun uşağı için-için ağlayır. Üstürəki səbirsiz adamların maşın siqnalları bir-birini əvəz eləyir. Həmin gün hiss eləyəcəksiniz ki, ayaqlarınız daha əvvəlki kimi sözünüzə baxmır. Hər səhər baş ağrısı ilə yuxudan oyanmağa çoxdan alışmışsınız. Başlayacaqsınız çorşalmış yaddaşınızı gözəl günləri xatırlamaq ümidi ilə qurdalamağa. Məlum olacaq ki, geridə böyük bir boşluqdan başqa heç nə qalmayıb. Heç xoşbəxt olmağa çalışdınız mı? Çalışmadınız. Çalışdınız ki, yekə eviniz olsun, bütün qonşular otaqların sayının çoxluğuna həsəd aparsın. Çalışdınız ki, bütün qohumlarınızın hündür maşınıza baxa-baxa paxıllıqdan ürəyi partlasın. Evin kiçik oğlunun sünnət toyunu ən bahalı restoranda keçirdiniz. Qızınız ər evinə ən bahalı meybeli apardı. Amma bütün bunlar sizi xoşbəxt eləmədi. Min zülümlə qazandığınızı mənasız rəqabət prinsiplərinə qurban elədiniz. Xoşbəxtliyinizə heç bir investisiya qoymadınız. Xərclədiyiniz pullar həyatda yeni üfüqlər açmadı. Cibinizdəki hətta son manat belə sizə xoşbəxtlik şansı saxlamışdı. Nələr yaşamaq olardı? Bir gün baş götürüb lap uzaqlara getmək olardı. O uzaqlara ki, sizi heç kim tanımır, sizə heç kimin əli çatmır. Qərib şəhərin, qərib ölkənin dar küçələrində tənha addımlaya-addımlaya ayaq səslərinin musiqisinə qulaq asa bilərdiniz. Təsəvvür eləyin, qarşıdakı evin ışıq gələn pəncərəsindən içəri boylanırsınız. O rahat kresloda əyləşib kitab oxuyan yaşlı qadını görürsünüz. Bax, o qadın yaşadıqlarına görə zərrə qədərə təəssüflənmir. Yaşadığı gözəl günlərin xatirələri bəsidir onun. Heyv ki, soruşa bilmirsiniz. Heyv ki, o qadının dilini bilmirsiniz. Yoxsa bilərdiniz ki, o qadın çoxdan dünyasını dəyişməli idi. Həm də gözəl günlərin xatirələri yaşadır onu. Bilirəm, gözəl günlər görə biləcəyiniz ölkədə doğulmamışdınız. Səhərdən axşama qədər işləmək lazımdır ki, ən kiçik ehtiyacları ödəyəsiniz. Amma heç yaxşı cəmiyyət, yaxşı məmləkət üçün də çalışmadınız. İlk imkandaca əskərlik xatirələrini danışan adamlara həmişə yazığım gəlib. İnsan nə qədər boz yaşamalıdır ki, daim bu haqda danışsın. İnsanın mütləq bahar qoxulu bir xatirəsi olmalıdır.
Lap elə heç kimə danışa bilməsə də, lap elə uzun illər içində gəzdirsə də hər dəfə həmin kadrı xatırlayanda çöhrəsinə xəfif təbəssüm qonmalıdır. Keçmiş təkcə kədərli olmamalıdır. Keçmiş həm də sənə gülümsəməlidir. Yəqin hələ də banka kredit ödəyirsiniz. Halbuki tamam başqa qayğılarla yaşamalısınız. Hətta yaşınızın ahıl çağında da səhəri tamam özgə yerdə açmağa hazır olmalısınız. Bir gün lap uzaqlarda, Yeni Zelandiyada, Uruguayda, Grenlandiyada oyanın. Bir gün, bəlkə də adını heç vaxt eşitmədiyiniz Costa Rica'da oyanın. Heç nə arzulamayın. Sizi biraz da arzulardır kədərləndirən. Sadəcə yaşayın. Xoşbəxt olmağa çalışın. Xoşbəxtliyə toxunmaq da yetər. Heç olmasa, bir dəfə. Heç olmasa, bir dəfə.